Baxın, burada öz ümidimizə bırakmak olmaz bu proses. Burada qeyri-hökumət təşkilatları mütləq layihə naminə yox, kağız naminə yox, birbaşa işləməlidirlər. Müvafiq dövlət qurumlarının aparatında çalışanlar, yerli idarə etmə orqanlarında, müvafiq ştatlarda çalışan insanlar da daxil olmaqla təbii ki, hökumət qurumları da iştirak eləməlidir. Burada bələdiyyələrin funksiyası daha genişlənir. Çünki hər bir kəndin yaxşısında, pisinde bilən insanlar olur. Yəqin ki, bələdiyyədə mən belə bilirəm, mən belə fərz edirəm, reallığı bilmirəm. Və bu insanlar bu prosesdə iştirak eləməlidirlər. Əlbəttə, hər kəsin, deyir, ailəsinin içi bir sehirli yerdir və biz bilmirik orada nə baş verir. Amma ümumi qaydalar var, ümumi prinsiplər var. O baxımdan da ailə məsləhətxanasımı deyək, ailə fonlaşma mərkəzimi deyək, ya da siz adını tamamilə başqa bir şey qoyaq. Buna bugün mütləq ehtiyac var. Və yaşından asılı olaraq hər kəs oradan faydalana bilər. Hətta bəlkə də biz bilmirik ki, yaxşı baba olmaq necədir, yaxşı nənə olmaq necədir. Bəlkə onu da öyrənə bilərik, niyə də yox. Mən heç cür ağlıma sığışdırmıram ki, tutaq ki, cavanlığında heç də yaxşı ata olmayan bu qocalanda mütləq yaxşı baba olacaq. Mümkün deyil. Mümkün deyil bunun olması üçün. Bəlkə onu da öyrətmək lazımdır və məncə də lazımdır. Ümumiyyətlə, ailə münasibətləri bir tərəfə qalsın. Yeni nəslin yetişməsi üçün necə ki, təhsilə bu qədər diqqət ayrılır, ölkə büdcəsinin böyük hissəsi təhsilə yönəlirsə, məncə, İnsanların ailə psixologiyasına, övlad psixologiyasına, övlad tərbiyəsi prosesində bu qədər ciddi yanaşmaq lazımdır. Burada həm o qurumlar ki var, təhsillə bağlı və digər tərbiyə ilə bağlı qurumlar da fəal iştirak eləməlidir. Və təhsil orqanları, məktəblər təkcə təhsil verməli deyil, həm də təlim-tərbiyə prosesində vicdanla və lazımınca iştirak eləməlidir. Hər kəs bu işə mütləq öz tövbəsini verməlidir. Başqa cür mümkün olmayacaq. Səhvlər çox buraxa bilərik.